Bel ağrılarının əsas səbəbləri fəqərəsi disk irtıqları, protruziyalar, qabarma şəklində sinir sıxılmaları, bel nahiyəsinin əhatə edən əzəllərin gərginliyi, fiziki yüklənmə nəticəsində, yəni ağır yüklənmə travmaları nəticəsində ola bilər və iltihabı xəstəlikləri nəticəsində də bel ağrıları olur. Bel ağrılarının əlamətləri uzanarkən ağrıların şiddətli olması, durub yeriyərkən ağrıların nisbətən azalması, işalgik ağrılar, yəni ayağı aşağı ətrafa vuran bir tərəfli və yaxud iki tərəfli ola bilir və ayaq altında yanmalar, qızışmalar, üşümələr, hətta ayağın pəncərənin altında iynə batan kimi hissiyatların olması halları müşahidə olunur. Bel ağrılarının yaranma səbəblərindən asılı olaraq müasir müalicə metodlarından istifadə olunur. Bu metodlar osteopatiya, proloterapiya, nevral terapiyadır. Bu metodlardan istifadə etməklə minlərlə xəstəni sağlamlığına qovuşdurmuşuq.